izdihamını, sirrinin qarşısını heç kəs ala bilməyəcək. Bütün çıxışlar hamısı bu cümləyə, bu mətnə, bu mövzuya toxunurdular. Çünki önəmlidir hamımız üçün. Ki bizim bugün zindanda olan Yusiflərimizi hər kəs tanımadı və hamı o sözlərdə onu vurguladı ki, bizdə fərq olmamalıdır. Ümumiyyətlə çalışıb inancılı kəlməsini yazılardan və sözlərdən çıxartmalıyıq. Azərbaycan xalqı böyük bir xalq olaraq Allaha yaxın bir xalqdır, millətdir, təpərlidir, qeyrətlidir. Hamı da sual yaranır ki, görəsən Azərbaycan xalqı axı bu cür idi, nə olub bu cəmaata? Bu cəmaatın nəfəsini kəsiblər, bu cəmaatın əqidəsini sıxıb boğublar, ta o yerdə ki, insanları o qədər qorxu dərəcəsinə gətiriblər ki, Gəncə hadisələri ki var, onun birinci üzr istəyirəm də, yəni bu bir həqiqətdir, demirəm, hər yerdə danışan da oldu, əlin qoynuna qoyub marahat olan da oldu, hamısı ibadət kimi yazıldı Allah dərgahında. Bu hadisələrə təzə-təzə isti-isti reaksiya verənlərdən biri oldum, bir ana kimi harayımı qaldırdım və mənfur sifətləri də çəkinmədən üzə çıxartdım ki, məsələ budur. Məsələ budur və Gəncədə baş verən olaylar nə üçün baş verib, aranı qarışdıran kim olur, kim kimi öldürüb, kim kimin ölümündən öz vəzifəsi üçün yenidən istifadə edib, bunlar hamısı hər kəsə bəllidir, təfəkkür sahiblərinin hamısına bəllidir. Və Gəncə cəmaatını özüm şəxsən hiss elədim, duydum bunu ki, xanım bizə görüksə, biz daha ürəklənəcəyik. Mən də görüktüm, bir dəfə yox, iki dəfə getdim Gəncəyə. Amma bunlar hələ də nə qədər sıxılıblar ki, hörmətli məclis iştirakçıları. Biz tədbir keçirdirik, orada bir çox xanımlar şəkil çəkdirəmirlər bizinə. Çox ağlamalı, acınacaqlı vəziyyətdir. Növrəsdə xanım, biz şəkil çəkdirməyək, sabah mütləq bir gündə keçsə, 5 gündə bizə dəyməsələrdə ya oğlumuzu aparacaqlar, ya yoldaşımızı aparacaqlar, bizə dağ çəkəcəklər. Bu millətə nə qədər nahaq yerə dağ çəkmək olar? Nə qədər bu millət həm milli mənəvi dəyərlərini yaşayanda, həm haqqını tələb eləyəndə, həm bu cür yeraltı, yerüstü sərvətə malik olan xalq gözü baxa-baxa o pis yaşayacaq, bir ünsür, bir qrup insanlar yaxşı yaşayacaqlar və qıraqdan millət onların kefinə, eşinüş ayyamına, məzlumcasına baxacaq, amma cəmaat öz sözünü deyə bilməyəcək nəyə görə ki, gələcəklər gecə ilə ya bizi aparacaqlar hamılıqsan, ya da oğlumuzu, kürəkənimizi, həyat yoldaşımızı aparıb həbsə salacaqlar, bununla bizə dağ çəkəcəklər. Amma mən bugün yenə o söz cümləni təzəliyirəm, deyirəm ki, siz bu insanları həbs həyatına salmaqla bir neçə saniyəli ola bilər ki, haradasa dünyanın hisslərinizi sakitləşdirirsiniz. Amma and olsun Allahın bir adına, oruc ağzından Allaha and içmək və yədiyinən bunu imanla demək. Siz dünyanızı yandırmışsınız çoxdan o heç, yediyiniz ilan zəhəridir, sizə dadlı gəlir. Çünki millətin qanını sormaq yemək ilan zəhərindən bətərdir. Və siz ahirət adında heç bir şey, siz ölümdən başqa hər şey sizin yadınızdadır, mən buradan səslənirəm sizə. Siz hər şeyi yadda saxlamışsınız, amma bir gün hamı kimi ölməyi, ən azından vicdanınız olsun, qeyrətiniz olsun İmam Hüseyin Əleyhisselamın kəlamıdır ki, yaxşı, dinə yaxın gəlmişsiniz, kişi kimi qeyrətiniz olsun, fikirləşin. Neçə gündən birinin cənazəsində iştirak edirsiniz, birinin qəbristanlıqda, dəfinində, yəni bugünün sizin üçün olmağını da yaddan çıxartmışsınız, bilmirsiniz ki, bugün bir göz qırpımında sizin üçün də ola bilər. Və bayaq Hacı Rövşən gözəl bir cümlə işlətdi, o da mənim yadıma yeni bir təzdənlər o sözü saldı ki, burada deməyə bilərdim ki, Yezid ondan da qutarmadı orada. Mən deyərdim ki, o Yezid lənətə gəlmiş, bunların yanında artıq toya getməli olur. Bəzən bunlar o qədər pis Yezid olurlar ki, o Yezidi bizə unuttururlar. O Yezid bir dənə cinayət elədi, bunların eləmədiyi cinayət qalmayıbdır. Bunlar artıq bilirsiniz neyniyirlər, axırıncı aşırıma hər birimiz baxmışdıq və təkrar-təkrar. Kərbəla İsmail Dəhmətlik deyir ki, Siz nə deyirsiniz, mənə nəyi başa salırsınız, mən bir Allah bəndəsi olaraq Quran əhliyəm. Bunlar hər gün gəlir bir şey istəyir bizdən. Axırda da görürlər ki, hər nə desələr biz bunların sözünə baxacaq, möhrü də ver, iştambili də ver, görəcək yenə yumuşaqlıq elədik, dinmədik, deyəcək papağı da ver, namusu da ver, gəlib həmin pik nöqtəyə dirənmişik. Xalqdan hər nə cür kefləri istəyir, o cür rəftar edirlər. Yəni, bunlara bu sözü nə qədər demək olar, bunlar da bizə...
Çünki bunların təpkisinə qarşı xalqda təpki yoxdur. Xalq dayanıqlı daş kimi durmalıdır. Qarşı tərəf fikirləşsin ki, mən nə qədər böyük vəzifədə oturmuşamsa, deyəsən dağ qayaya rast gəlibdir. Çünki qaya dağdan da güclü olur. Xalqa bunu çatdırmaq lazımdır. Biz xalqdan acıq eləməməliyik. Mən bütün bu hörmətli məclis iştirakçılarına deyəm, bəzən özüm də küsürəm xalqdan. Özüm də o xalqın bir nümayəndəsiyim. Küsmək lazımdır. Xalqı həmin əzmə gətirib çıxartmaq lazımdır. Hacı Mövsüm Səmədov, Hacı Abgül, Hacı Talih, Seyid Fəramiz bir-bir sayınca yaddan çıxır da, olur da, ruhunla qardaş. Onlarla bərabər olanların hamısı, bunların hamısının bir-bir götürəndə baxaq görək arxalarında minlərcə namuslular yatır yoxsa yox. Çünki İmam Zaman əleyhissalamın haqqında da onun zühurundan danışanda deyir, orada üç dənə amil mütləq olacaq. Biri Allahın lütfüdür, vədəsidir, Allah yardım eləməsə heç nə olmaz. İkisi xoş əxlaqdır ikincisi, yəni insan o qədər xoş əxlaqlı olmalıdır ki, bütün insanlar onun başına toplaşacaq. Bu mütləqdir ki, İmam Zaman o cür olacaq, dünya onun başına toplaşacaq. Görəsən, üçüncüsü nədir? Bunu biz Peyğəmbərdən eşidirik, bunu biz alimlərdən, üləma sinifindən eşidirik. Deyir, ixlas. O, Hacı Mövsümün arxasında ki, özü xalis deyil, güc minə bərabərdir. Hacı Talih həmsinin, Hacı Talihin bütün çıxışlarına baxın, görün nədən danışır. Yəni, mən yuxarıda oturanlara deyirəm, məclis hamısı bilir. Nədən danışır? Hacı Talih qız gəlin hicabından danışır. Deyir, mən sizin dünyanıza dəymirik, biz siz də bizim ahirətimizə dəymirik. Sənin mənim hicabımla nə işin ola bilər? Və millətin yeraltı, yerüstü sərvəti ola-ola necə lazımdır? Xalq yaman gündə yaşayır. Din özəyi olanlardan şəhəri payız, kəndi payız girər, girməz. Evdə palto ilə gəzirlər. Niyə axı bu ölkənin hər şeyi var? Niyə sən yeməlisən xalq yeməlidir? Hacı Mövsüm Səmədovun mədəniyyəti Peyğəmbər mədəniyyətidir, imam mədəniyyətidir. Hacı Abgül Mübariz İbrahimovun şəhidliyini yüksətmək üçün dəridən qabıqdan çıxdı. Bəlkə heç o da heç kəsin yadına düşmürdü. Necə ki, indiki şəhidlər üçün analarına məmurlar var ki, deputatlar var ki, qapıdan deyirlər ki, özünə deyib, şəhid anası mənə söyləyib bu sözü, bir əsgər anası kimi mənə. Ki, mənə dedi ki, cəhənnəm ol, şəhidinə də lənət sənə də. Bu ölkədə din bərəkət olarmı? Bu ölkə qələriyə doğru gedərmi? Sonra deyib ki, məndən ötürü şəhid olmayıb ki. Get hardan nə istəyirsən istə. Görəsən, bu deputatın başı hara bağlıdır ki, belə ürəkli danışır. Əgər dövləti idarə eləyənin qorxusu onda olsa ki, mən gör kimə söz deyirəm, kimə dil uzadıram şəhidə, onda onun qorxusu olsa o sözü deməz. Deməli, hər şeyin bir tərəfsində gəlir, çıxır ki, balıq başından iyi verir. Biz şikayətimizi heç yerə deyə bilmirik. Bizim bir Allahımız var, hörmətli məclis iştirakçıları. Bizim bir Allahımız var, Allahın əbədi olaraq sönməyən qiyamətə qədər nöqsansız kitabı var ki, dünya və ahirət müqəddəratımız onun içəndir, Quranımız var və canlı Quranlarımız var, Əhl-i Beyt əleyhinə salamlar. Biz onların ipindən yapışmalıyıq. Bugün həbsə düşəni biz müdafiə eləməliyik. Misir xalqı, bütpərəs, onlar hamısı öz əlləri ilə düzəltdiklərinə ibadət edirdi. Həzrəti Yusifi tanıyar-tanımaz necə zindandan xilas elədilər? Necə haqq olaraq gətirdilər? Biz xilas eləməsək, heç kim onları xilas eləməyəcək. Və xalqda da bu əzmi yaşatmaq lazımdır. Xalq zəmanəsinin Həzrəti Yusifini tanımalıdır. Həzrəti Yusif olmaq üçün hansısa boyaqdan istifadə eləmək lazımdır. Həzrəti Yusifin yolun düzgün doğru getmək lazımdır. Cümləmi bununla bitirmək istəyirəm ki, bu yaxınlarda...